Azərbaycanda yanvarın 5-dən ayı 92 markalı avtomobil benzininin satış qiyməti 1 litr üçün 1 manat, dizel yanacağının satış qiyməti isə 1 litr üçün 80 qəpik müəyyən edilib. Tarif Şurasının 4 yanvar gecə yarısı verilmiş qərarı ilə 92 markalı benzinin 1 litrinin qiyməti 90 qəpikdən 1 manata, dizel yanacağının 1 litrinin qiyməti isə 60 qəpikdən 80 qəpiyə kimi bahalaşıb. Qurum qiymət artımını 2022-ci ildə Azərbaycanda istifadəyə veriləcək yeni zavodda yüksək keyfiyyətli yanacaq istehsal ediləcəyi ilə əsaslandırıb. Qiymət artımını tənqid edən mütəxəssislər bildirir ki, hələ yüksək keyfiyyətli benzin və dizel istehsal edilməmiş, onun xərcinin indidən istehlakçılardan çıxarılması məntiqsiz qərardır. İqtisadi məsələlər üzrə şərhçi Samir Əliyev hesab edir ki, benzin və dizelin qiymətindəki artım hələ son deyil. Onun sözlərinə görə bu ilin sonu və ya növbəti il ərzində 92 markalı benzinin və dizel yanacağının qiymətinin qalxması proqnozlaşdırılır. Samir Əliyev deyib ki, Tarif Şurası yanacağın keyfiyyətinin artırılmasını əsas gətirərək qiymət artımını həyata keçirib. Amma bu artan qiymət hələ ki, gələcəkdə istehsal olunacaq daha yüksək keyfiyyətli yanacaq istehsalına uyğun qiymət deyil. Ona görə də 2022-ci ildə yüksək keyfiyyətli yanacaq istehsal edən zavod fəaliyyətə başlayana kimi qiymətin yenidən artması gözləniləndir. Mütəxəssis hesab edir ki, ayı 92 markalı benzinin və dizel yanacağının bahalaşması kənd təsərrüfatı məhsullarının, taksi xidmətlərinin, daşınma xidmətlərinin də qiymətinin bahalaşması ilə müşahidə olunacaq. Ancaq qeyri-ərzaq məhsullarının qiymət artımı gözlənilmir. Dizelin qiymətinin qalxması avtomatik olaraq kənd təsərrüfatı məhsullarının qiymətini bahalaşdıracaqdır. Dizelin o cümlədən yanacağın qiymətinin artması taksi xidmətlərinin bahalaşmasına gətirib çıxaracaq. Ayrı artım, yəni mən düşünürəm ki, burada daşınmaların bahalaşması səbəbindən ərzaq mallarının qiymətinə bahalaşmasına gətirib çıxaracaqdır. Yanacağın qiymət artımı barədə təklifi Azərbaycan Dövlət Neft Şirkəti SOKAR verib. SOKAR Şuraya müraciət edərək ölkədə təbii qazın, ayı 92 markalı avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılmasını təklif edib. Amma hələ ki, təbii qazın qiyməti artırılmayıb. Samir Əliyev hesab edir ki, yanacaq üçün dövlətin proqnozlaşdırdığı qiymətə hələ çatılmayıb. Və bu dəfəki artımla məqsəd getdikcə qiyməti lazımi həddə çatdırmaq üçün pillə-pillə artırmaqdır. Onun sözlərinə görə, Tarif Şurası Azərbaycanda yanacağın qiymətini 9 ölkə ilə müqayisə edib. Amma onların əksəriyyəti yalnız Rusiya istisna olmaqla nefti xaricdən alırlar və belə müqayisə ədalətli deyil. Cənab Əliyev deyib ki, qiymət artımı bununla məhdudlaşmayacaq və qarşıdakı müddətdə kommunal xidmətlər də bahalaşa bilər. Sonuncu dəfə dizelin qiyməti 2013-cü ildə, ayı 92 markalı benzinin qiyməti isə 2017-ci ildə bahalaşıb. Tarif Şurası elan edib ki, ayı 92 markalı avtomobil benzini əsasən şəxsi minik avtomobillərində istifadə olunduğundan istehlak bazarında ciddi qiymət artımına səbəb olmayacaq. Həmçinin ictimai nəqliyyatdan istifadəni və yanacağa qənaət edən avtomobillərə keçidi stimullaşdıracaq. Tarif Şurası bildirib ki, qiymət artımından dövlət büdcəsinə daxil olan əlavə vəsait sosial yönümlü tədbirlərə yönləndiriləcək.